Dünyanın A kateqoriyasına daxil olan 3 ən böyük festivalından biri Monrealda kinorejissor Vahid Mustafayevin Qalın Yanvar filminin nümayişinə hazırlıqlar davam edir. Cannes və Venesiya festivalları ilə eyni statusa malik olan Monreal ötən il 2 milyon tamaşaçının iştirakı ilə keçirilib. Bu il festival qonaqlarının daha çox olacağı gözlənilir. Buna görə də Azərbaycanın azadlıq hərəkatından bəhs edən Qanlı Yanvar filminin bu festivalda nümayişi böyük əhəmiyyət kəsb edir. Kinorejissorun şahid olduğu real tarixi hadisələrə işıq tutan Qanlı Yanvar sabah nümayiş olunacaq. Artıq filmin tanıcıcı çarxları, broşur və afişaları festival məkanında sərgilənir. Ziyarətçilərin marağı nümayişin böyük izdihamla keçəcəyini deməyə əsas verir.